Salamlar, hər vaxtınız xeyir, əziz abituriyentlər. 4-cü qrup 2-ci şans imtahanına sayılı günlər qalıb və xordallar tipinin, kəllələr yarım tipinin, yəni onurğalar yarım tipinin skeleti ilə bağlı əksəriyyət abituriyentlərin çətinliyi var. Xüsusilə də çiyin qurşağı sümüklərinin deməli fərqləndirilməsində çətinlik çəkirsiniz və bununla bağlı mən sizə qısa konspekt şəklində bu videonu yükləyirəm. Əgər faydalı olarsa, yadda saxlamaq sizin üçün asan olacaqsa, onda zəhmət olmasa videonu bəyənərsiniz. Və kanala abunə olun ki, artıq 2-ci şans imtahanına qədər tez-tez qısa konspekt şəklində, yəni sizə kömək edəcək, bax belə videolar çəkib paylaşacağam və bildiriş gəlsin və siz yəni anındaca videonu görə biləsiniz. Deməli, onurğalılarda çiyin qurşağı, buna ön ətrafın qurşağı da deyilir. Bunun müqayisəli xarakteristikasına baxacağıq. Yəni ən əvvəl vurğulamaq istəyirəm ki, uşaqlar, ön ətrafın qurşağı və yaxud da çiyin qurşağı, bax bunlar eyni mənanı ifadə edir. Ona görə də burada çaşqınlıq yaşamayın. Balıqlarda məməlilərə qədər gəlin ön ətrafın qurşaq hissəsinin skeletinə baxaq. Balıqlar bildiyimiz kimi sinif üstüdür. Balıqların iki sinifini biz öyrənirik. Qığırdaqlı balıqlar və sümüklü balıqlar. Burada artıq onları ayırmamışam. Ümumi balıqlarda bizdə kitabımızda çiyin qurşağının sümükləri verilib. Biz də elə onun üzərindən danışaq. Deməli, balıqlarda çiyin qurşağı, yəni ön ətrafın qurşağı bir cüt kürək və bir cüt qarğa sümüyü olmaqla 4 sümük, 2 növ sümükdən təşkil olunmuşdur. Əziz abituriyentlər, burada həm kürəkdən, həm qarğadan 2 ədəd sümük varsa, cəmi 4 ədəd sümük var. Və biz burada 2 adda sümük görürük. Kürək və qarğa. Ona görə də biz deyəcəyik ki, burada 2 növ sümük var. Yəni, körpücük sümükləri balıqlarda olmur. Suda qurda yaşayanlarda isə ümumi onurğalılar yarım tipində ən çox sümük sayı çiyin qurşağında, suda qurda yaşayanlardadır. Bu, həm sayla ən çox bunlardadır, həm də növ sayına görə ən çox bunlardadır. Deməli, suda qurda yaşayanlarda 2 kürək, 2 körpücük, 2 qarğa və 1 döş sümüyü var. Cəmi eləyəcək 7 sümük və 4 adda sümük gördüyümüz üçün 4 növ sümük var deyəcəyik. Bəs nə üçün suda qurda yaşayanlarda döş sümüyünü biz adətən döş qəfəsinə aid əksər canlılarda görürük? Nə üçün burada suda qurda yaşayanlarda döş sümüyü çiyin qurşağına aiddir? Çünki suda qurda yaşayanların döş qəfəsi yoxdur ki, yəni döş sümüyü ora aid olsun. Ona görə də aid olacaq ön ətrafın qurşaq hissəsinə, çiyin qurşağına. Bəs niyə suda qurda yaşayanların döş qəfəsi yoxdur? Suda qurda yaşayanlarda əslində onurğa sütunun fəqərələri var. 7 ədəd məsələn gövdə fəqərəsi var. Ancaq döş sümüyü də var. Ancaq qabırğalar inkişaf etmədiyi üçün, inkişaf etmiş qabırğaları olmadığı üçün bunlarda döş qəfəsi yaranmayıb və döş qəfəsi olmadığı üçün də döş sümüyü ayrıca tək qalası deyildi ki, boynu bükük. Ona görə də gedir ön ətrafın qurşaq hissəsinə, yəni çiyin qurşağına. Bəs balıqlarda nə üçün döş qəfəsi yoxdur? Çünki balıqların da döş qəfəsi yoxdur. Çünki balıqlarda inkişaf etmiş qabırğalar var, onurğanın fəqərələri var, lakin döş sümüyü olmadığı üçün onlarda döş qəfəsi yoxdur deyəcəyik. Deməli, balıqlarla suda qurda yaşayanların hələlik gəlin çiyin qurşağını müqayisə edək. Burada görürük ki, deməli, balıqlardan fərqli olaraq suda qurda yaşayanlarda ilk dəfə körpücük sümüyü yarandı və ilk dəfə təkamül baxımından döş sümüyü də suda qurda yaşayanlarda yarandı. Lakin döş qəfəsi hələ ki, heç kimdə, yəni nə balıqda, nə suda qurda yaşayanda yoxdur. Keçdik sürünənlərə. Sürünənlərin böyük əksəriyyətində ilanlar istisna edək. Bir cüt kürək, bir cüt körpücük, bir cüt qarğa sümüyü var və bu sümüklərin sayına baxdıqda hərəsindən 2 ədəd olmaqla 6 sümük var və 3 adda biz sümük görürük. Deməli, 3 növ sümük var. Belə baxırıq, görürük ki, burada çiyin qurşağında döş sümüyü yoxdur. Onda belə çıxır ki, sürünənlərin döş sümüyü yoxdur. Xeyr, əksəriyyət sürünənlərin döş sümüyü var, lakin onlarda ilk dəfə döş qəfəsi yarandığı üçün döş sümüyü artıq çiyin qurşağına yox, döş qəfəsinə aid olan bir sümükdür. Yəni sürünənlərin inkişaf etmiş qabırğaları var, onların döş fəqərələri var və eyni zamanda döş sümüyü də var, döş qəfəsi əmələ gəlmişdir. İlanlarda isə ümumiyyətlə qurşaq sümükləri ümumiyyətlə olmur. İlanların ümumiyyətlə deməli ətraflarının sərbəst hissəsinin də sümükləri yoxdur. Yəni ilanlar burada istisnadır. Gəlin baxaq quşlara. Quşlarda da bir cüt kürək, bir cüt körpücük, bir cüt qarğa olmaqla 6 sümük, 3 növ sümük vardır. Və belə deyək, quşlarda ümumiyyətlə
körpücük sümüklər bir-biri ilə birləşir, çəngəl əmələ gətirir. Və müasir dövrdə heyvanların başqa heç bir sinifində bu xüsusiyyət yoxdur. Yəni çəngəl sümüyü deyən kimi ağlımıza quş gələcək. Yəni testlərdə çəngəl sümüyünə malik heyvan haqqında, məsəl üçün aşağıdakı ifadələrdən hansı doğrudur, doğru deyil və s. belə bir test tapşırıq qarşımıza çıxarsa, deməli çəngəl sümüyü ancaq olacaq quşlarda. Qarğa sümüyü isə döş sümüyünə birləşən yeganə çiyin qurşağı sümüyüdür quşlarda. Qarğa sümüyü döş sümüyünə birləşir. Deməli, buradan quşların da təbii ki, döş qəfəsi vardır. Döş sümüyü döş qəfəsinə aiddir bunlarda da. Məməlilərdə isə biz ayrı-ayrı məməlilərdə çiyin qurşağı sümüklərin həm sayını, həm də növ sayını fərqli görürük. Primatlar və yarasalar, primatlar deyəndə burada həm meymunlar, həm insana bənzər meymunlar, həm də insan nəzərdə tutulur və eləcə də yarasalarda hərəkətin aktivliyinə və müxtəlifliyinə görə daha çox müxtəlif hərəkətlər və aktivlik var deyə bunlarda bir cüt kürək, bir cüt körpücük sümüyü var. Yəni körpücük sümüyü buna görə bunlarda var. Məsələn, daha doğrusu it və digər məməlilər indi aşağıda qeyd edəcəyik. Tək dırnaqlar, cüt dırnaqlar, yırtıcılar, xortumlar. Bunlarda körpücük sümüyü yoxdur. Çünki onların yarasalarla primatları bu tək dırnaq, cüt dırnaq, yırtıcı, xortumlar, yəni bunlarla müqayisə eləyəndə onların primatlar və yarasaların hərəkəti daha mürəkkəb və daha aktiv olduğu üçün onlarda körpücük sümüyünə ehtiyac yaranıb və körpücük sümüyü yaranıb. Deməli, primatlar və yarasalarda, eləcə də insanda kürək bir cüt, körpücük bir cüt, 4 növ sümük, daha doğrusu 4 sümük, 2 növ sümük. Buradan kürək sümüyü yastı sümükdür. Birləşəcək yuxarı ətrafın sərbəsti bazu ilə. Körpücük sümüyü isə qarışıq sümüklərə aiddir. Körpücük sümüyü deməli primatlarda da, yarasada da öndən gəlib birləşəcək döş sümüyünə və eləcə də arxadan birləşəcək kürək sümüyünə. İlk məməlilərdə isə sürünənlərdə və əksəriyyət sürünənlərdə və quşlarda olduğu kimi bir cüt kürək, bir cüt körpücük, bir cüt qarğa sümüyü, yəni 6 sümük, 3 növ sümük var ilk məməlilər. Kimdir bunlar? Yexitna və ördək burun. Ümumiyyətlə fikir versinizsə, bu ilk məməlilər nisbətən primitiv olduqları üçün bunların əksəriyyət xüsusiyyətləri elə sürünənlərə və quşlara oxşuyur. Məsələn, kloakasının olması, yumurta qoymaqla çoxalma və s. Tək dırnaqlar, cüt dırnaqlar, yırtıcılar, xortumlar, it də bura aiddir. Yalnız bir cüt kürək sümüyü aiddir çiyin qurşağına. Yastı sümükdür. Deməli, 2 sümük, bir növ sümük. Bunlardan da əksəriyyəti, belə deyək də, qaçışla bağlı olaraq, əksəriyyəti, hamısını demirəm, yalnız kürək sümükləri var. Bir də, yəni burada bizim orta məktəb kitabında, 7-ci sinif kitabında sadəcə it üzərində bunu verib bizə, 2 dənə kürək sümüyünü. Elə onu da soruşar. Yəni bizdə, yəni yenə burada tək dırnaqlı, cüt dırnaqlı yırtıcını yazmışam ki, ümumi bir fikir formalaşsın. Amma it üzərindən bizə verdiyi üçün elə tapşırıq kimi bizə elə itdən də mənə elə gəlir qarşımıza sual çıxa bilər. Abituriyentlərdən söhbət gedir. Yəni qarşınıza ancaq itlə bağlı çıxa bilər. Yırtıcı, daha doğrusu yırtıcı, cüt dırnaqlı, tək dırnaqlı. Bax bunlar orta məktəb kitabında demək olar ki, yazılmayıbdı da, hansı məməlilərdə bunlar var. Ona görə də ancaq itlə bağlı, yəni qarşınıza çıxa bilər. Ümumiləşmə apardıq bu onurğalıların, yəni kəlləllər yarım tipinin ön ətrafın qurşaq, yəni çiyin qurşağının sümüklərinin həm sayını, həm növ sayını müqayisəli xarakteristikasıdır. Ümid edirəm faydalı oldu. Yəni verilən, yazılan rəylərə və ümumiyyətlə geri dönüşlərə görə mən belə bir qənaətə gəlirəm ki, belə bir qısa videolar, konspekt şəklində videolar həm abituriyentlər, həm müəllimlər üçün daha faydalıdır. Ona görə də əgər bəyəndinizsə, nəsə öyrəndinizsə, bəyənməyi, yəni videonu bəyənməyi, şərh yazmağı unutmayın. Təşəkkür edirəm diqqətinizə görə.